Oktyabrın 6-sında Zəngilan rayonunun Ağbənd qəsəbəsi yaxınlığında Azərbaycan Respublikası hökuməti ilə İran İslam Respublikası hökuməti arasında İran İslam Respublikasının ərazisindən keçməklə Azərbaycan Respublikasının Şərqi Zəngəzur İqtisadi rayonu ilə Naxçıvan Muxtar Respublikası arasında yeni kommunikasiya bağlantılarının yaradılması haqqında anlaşma memorandumu çərçivəsində avtomobil körpüsü və sərhəd gömrük infrastrukturunun inşası, ərazidə sahil bərkitmə tədbirləri layihələrinin təməl qoyma mərasimi keçirilib və tikinti işlərinə başlanılıb. RTV xəbər verir ki, tədbirdə Başnazirin müavini Azərbaycanla İran arasında iqtisadi, ticarət və humanitar sahələrdə əməkdaşlıq üzrə Dövlət Komissiyasının həmsədri Şahin Mustafayev və İranın Yol və Şəhər Salma Naziri, Komissiyanın İran tərəfdən həmsədri Mehrdad Bəzirpaş, həmçinin Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyəti Sədrinin müavini Əvəz Qocayev və digər rəsmi şəxslər iştirak ediblər. Araz çayı üzərindən tikintisi başlanılan körpünün koordinatları və texniki parametrləri, körpüyə yaxınlaşma yolu layihəsi, ərazidə yaradılacaq müvafiq sərhəd gömrük məntəqəsinin göstəriciləri, çayın əvvəlki məcrasına qaytarılma məqsədi ilə görüləcək sahil bərkitmə və məcra təmizləmə tədbirləri və İran ərazisindən keçməklə Şərqi Zəngəzur İqtisadi rayonu ilə Naxçıvan Muxtar Respublikası arasında inşa ediləcək yeni dəmir yolu xətti və körpülərinin planları barədə aidiyyatı dövlət qurumları tərəfindən Şahin Mustafayevə və Mehrdad Bəzirpaşa ətraflı məlumat verilib. Həmsədrlər avtomobil körpüsü və sərhəd gömrük infrastrukturunun göstəricilərinin ölkələrin ərazisindən keçən tranzit yükdaşmalarının artımına və Naxçıvan Muxtar Respublikasına gediş-gəlişin asanlaşdırılmasına xidmət göstərəcəyini xüsusi qeyd ediblər. Belə ki, 7 gediş-gəliş xəttləri olacaq dövlət sərhədindən buraxılış məntəqəsinin, eləcə də avtomobil körpüsünün gündəliyi qəbul edə biləcək yük nəqliyyat vasitələrinin sayı ən azı 1100 təşkil edəcək.